İnsan taleyi alın yazısı da deyirlər. Qismətdə nə yazılıbsa onu da yaşayacaqsan. Onun da taleyinə Azərbaycan kimi bir məmləkətdə odlar yurdu, küləklər şəhəri Bakıda doğulmaq yazılmışdı. 1947-ci ildə hərbçi ailənin sevilən qızı Azərbaycanın xalq artisti Şərqiyə xanım Hüseynova qonağımızdır. Bütün televiziya işçilərini, televiziya sahəsində çalışan insanları ümumiyyətlə təbrik edirəm. Bir qadın üçün kariyera mı vacibdir, ailə mi vacibdir? İnsanın ən böyük düşməni nədir? Əgər onlar xoşbəxtisə, bəşəriyyətimiz daha da gözəlləşir. Tam gəlirdi ki, qalx. Qalx, giyin, məktəbə gedir. Şərqiyə xanım, mən sizi təbrik edirəm televiziya günü münasibəti ilə. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, gəldiniz. Mən sizə uzun illər, mən sizə hələ də kariyeramızda fəaliyyətin davamiyyətini bilirəm, edirsiniz. Amma daha da böyük nailiyyətlər arzu edirəm. Təbrik edirəm sizi. Çox sağ olun, mən də sizi təbrik edirəm. Çox sağ olun. Bütün televiziya işçilərini, televiziya sahəsində çalışan insanları ümumiyyətlə təbrik edirəm və hamıya bu sahədə uğurlar arzulayıram. Çox sağ olun. Çünki uğursuz həyat biraz mənasızdır, maraqsızdır daha doğrusu. Maraqlı həyat arzulayıram. Çox sağ olun, çox sağ olun. Şərqiyə xanım, bir siz nə istəyirəm sizdən soruşum? Ümumiyyətlə bir qadın üçün kariyera mı vacibdir, ailə mi vacibdir? Yoxsa cavabı sizdən istəyirəm, əlbəttə ki. İnsan üçün ailə çox vacibdir. Əgər ailədə sən uğurlusansa, sənin ömür gün yoldaşın, yaxşı bir insandırsa və səni simulaşdırır, sən mütləq kariyerada uğur qazanacaqsın. Mən inanmıram o insanlara ki, mən kariyeramı qura bilməmişəm, çünki mən ailə qurmuşam və kariyerama yox demişim. Çünki, yenə də deyirəm, sənin ətrafında maraqlı insanlar varsa, səni simullaşdıran insanlar varsa və sən qoçaqsansa, tənbəl deyilsənsə, insanın ən böyük düşməni nədir? Tənbəllik. Tənbəl deyilsənsə, sən ailə həyatında da, kariyerada da uğur qazanacaqsın. Az yatmaq, çox işləmək. Çox işləmək lazımdır. Şərqiyə xanım, siz bugünə qədər fəaliyyətini davam elətdirirsiniz. Layiqincə, gözəl, sizə yaraşan nədirsə onu da edirsiniz. Amma televiziyalarımızda, televiziyamızda, ümumiyyətlə, dünya təcrübəsində biz müəyyən yaş dövründən sonra da çalışan aparıcıları görürük. Spikerli edirlər, aparıcılıq edirlər. Niyə bizdə bu yoxdur və yaxud da çox azdır? Bilirsiniz, bu sualı təbii ki, televiziya rəhbərlərinə vermək lazımdır. Amma sizin fikrinizi də bilmək istəyirəm. Yox, onlarda da sən deyən günah yoxdur. Çünki niyə? İndi aparıcıların 99%-i suflördən istifadə edir. Düzdür. Televiziya suflördən istifadə edir. Düzdür. Biz nəsil eynəkdən istifadə edirik artıq və biz öyrəşmişik qrankadan mətni oxumağa. Axı, xəbərləri əzbərləmək mümkün deyil. Hamı bunu çox gözəl bilir. Əgər o texnikadır, bir də gördün, o düyməciyi elə basmadılar və o mətn qaçdı, mən gərək eynəyimi taxım və qarşımda olan o qrankadan o xəbəri axtarım, tapım, bu biabırçılıqdır efirlər. O, Şərqiyə xanım, siz öz imkanlarınızı məhdudlaşdırırsınız və mən sizə inanmıram. Olmasın xəbər aparıcısı, bəs siz axı çox rahatlıqla müəllif verilişi və siz elə bir durun özünüz, heç kim lazım deyil sizə, elə danışın, elə bu özü bir dəryadır, bir məktəbdir və bir dünyadır, niyə də yox? Rəmlə xan, bu təklif bizə gəlmişdi, bizim kollektivə, yəni 3 nəfər, 4 nəfər bizim nəsildən olan diktorlar. Otursunlar, maraqlı bir insanla... Çox gözəl olardı. Yəni, o təklif gəlmiş. Nədənsə biz bu təklifdən imtina elədik. Çünki, mən sizə deyim, bir balıcı tənbəlləşmişik. Onu da boynuma alım, tənbəlləşmişik. Bizə evdə komfortludur. Bu cür gözəl bir məkanda yaşamaq komfortludur. Mənim üçün daha maraqlıdır axşam
çıxım rəfiqələrimlə dəniz qırağında gəzim, nəinki oturum mətn üzərində işləyim. Artıq biz onu keçmiş. Odur ki, qoyun dincəlir. Hə, yaxşı onda. Dincəlin. Bəs Asuda vaxtınızı necə keçirirsiniz? Madam ki, söhbət düşdü dincəlməkdən. Düz deyir, siz işləyirsiniz də. Siz bilirsiniz necə? Mənə də gəlir ki, siz bu söhbətlərdə yenə də öz imkanlarınızı kiçildirsiniz tamaşaçının. Bu da sizin o daxili mədəniyyət və tərbiyəniz. Axı siz bugün də çalışırsınız, Şərgə xanım. Mən bilirsiniz necə işləyirəm? Mən səhər saat 9-dan 6-ya qədər işləmirəm. Mən 3 saat, 4 saat dərsimi deyirəm və gəlirəm evə. Siz heç tənbəl deyilsiniz və tənbəl də ola bilməzsiniz. Sizin elə o ruhunuz, o xasiyyətiniz ki var, ha? Ötürücü qabiliyyətiniz var. İnsana elə ruh verirsiniz ki, mən bu verilişdən sonra, Şərgə xanım, o sizin mənə verdiyiniz o güc qüvvə var. Mənə elə gəlir ki, mən dağları yara bilərəm. Uğurlar arzulayıram. Çox sağ olun. Çox çox uğurlar arzulayıram. Şərgə xanım. Mənə elə gəlir ki, bizim bu görüşümüz yadda qalacaq. Çox. Mənim şəxsən. Mənim şəxsən çox yadımda qalacaq. Onlar mən sizi qucaqlayım. Baxmayaraq ki, mən dənizin qırağında yaşayıram, öyrəşmişəm bu havaya, amma bir balaca vic-vicə gəldi, bəlkə keçək içəri. Gəlin keçək, gəlin keçək, çox sağ olun, gəl. Ülvi sözlər ona ünvanlanır. Ən incə mətləblər də onunla bağlıdır və ən təmiz sevgiyə də məhz o layiqdir. Əgər onlar xoşbəxtisə, bəşəriyyətimiz daha da gözəlləşir və ən gözəl həyəcanı da yaradan onlardır. Qadınlar. Şərgə xanım, gözəl Bakı səhəri bizi vadar etdi ki, içəri keçək. Biraz isinək, çayımızı içək, burada söhbətlərimizi davam edək. Mənim üçün bu məhəllə çox doğma bir yerdir. Çünki mən özüm burada yaşayıram. Nə gözəl. Bayıl qəsəbəsində yaşayıram və mənim eyvanım düz bayraq meydanına baxır. Oy, necə gözəl. İndi bayrağı bərpa eləyirlər, çox möhtəşəm işlər gedir orada. Mən hər səhər gözümü açan kimi ilk növbədə atıram özümü eyvana. Baxım, görürüm ki, bugün nə inəcəklər? Kranlar işləyir yoxsa yox, mənə deyə sonra prorab qoymalıdırlar. Məncə də, ya da ki, PR menedjer. Yəni, elədir. Yəni, demək istəyirəm ki, bu məhlə mənə çox doğma məhlədir və mən biləndə ki, biz bugün burada görüşməliyik, doğrudan da çox şad oldum. Mən çox şad oldum ki, siz gəlirsiniz. Elə bildim ki, elə bir qapıdan obri qapıya gəlib keçirəm. Şərgə xanım, deyirsiniz ki, mən hər gün eyvandan çıxıram bayrağı görürəm və hər kəsə söyləyirəm. Bu carçı missiyası sanki sizə doğuluşdan yazılıb, lider missiyası. Yəni, məncə siz aparıcı olmasaydınız da, siz həmişə o liderliyi əlinizdə o bayrağla irəliyə doğru insanları apara biləcəkdiniz. Çünki mən hərbçi ailəsində bilirəm. Mən hərbçi ailəsində doğulmuşam və mənim atam və anam, anam yox, anam 46-cı ildə gedib Almaniyaya, amma atam müharibəni Almaniyada bitirib. Və bu sədaları, alqış sədalarını, bu zəfər sədalarını orada eşidib, orada qalıb. Yəni, demək istəyirəm ki, hərbçi ailəsində böyüyən uşaqlar da elə bil ki, o tərbiyənin təsiri altında olurlar. Heç yadımdan çıxmaz, məktəbə gedərkən tutalım. Bir balıcı boğazım ağrıyır, istəyirəm dərsə getməyim. Anam gəlir ki, anam tibb işçisi idi, gəldi ki, hə, Şərgəyən deyəsən qızdırması var, 37-1-2. Atam gəlirdi ki, qalx, qalx, giyin, məktəbə. Və o elə bil ki, bəli, tərbiyədən çox şey asılıdır, ailə tərbiyəsindən çox şey asılıdır. Həfslər olsun ki, indi uşaqlar sən deyəndə o tərbiyənin təsirinə düşmürlər. Amma yenə də o illərdə o nizam-intizam çoxdur. Mən sizə söyləyim ki, indiki uşaqlar bizi daha çox tərbiyələndirirlər. Özə belə bir söz var, deyirlər ki, biz sonuncu nəsilik ki, həm valideynlərimizə qulaq astıq, ondan sonra isə balalarımıza qulaq asmağa başladıq. Bu nə qədər doğrudur, bilmirəm, amma belə alındı. Bilirsiniz, dahi bir insan deyib ki, siz çalışmayın evlatlarınızı öz arxanızca aparasız. Siz özünüz gedin bu evlatların arxası üçün, çünki həyat qabağa gedir.
Mən gənclərlə işləyirsiniz. Mən görürəm onların işləri necə çətindir. Çox çətindir. İndi bu gənclərə baxanda hərəsi bir ailənin evladıdır. Əlbəttə. Tərbiyəli də uşaqlardır. Əlbəttə. Hamı ali təhsillidir. Əlbəttə. Və onlar bir də görürsən gəlirlər otağa o yazdıqları, orada rus dilində gedib, rus dilindən gedirsən. Onu redaktə eləməyə və onun üzərində çalışmağa mən görürəm ki, bunların əhval ruhiyyələri sən deyən deyil. Deyirəm, ay qızım, ay oğlum, ne üçün sən bugündəsən, niyə? Deyir Şərqi xanım, təsəvvür edirsiniz, mən elə istəyirdim filan kəsdən müsahibə alım. O müsahibə vermədi, tutalım, hansısa bir qurumun rəhbəri. Və mən onları başa sağıram ki, çalışın indi, çalışın, elə bir suallar verin ki, onu maraqlandırasınız ki, o sizə cavab versin. Amma özüm ki, bu yolları keçməmişəm. Çünki biz, sizin yadınızda deyir, amma biz çəklişə ancaq studiyaya gələrdik. Onu jurnalistlər eləyərdi, onu reportyorlar eləyərdi. Bunları yavaş-yavaş başa salıram ki, həyatdır da, neyinə mi olar, çalışın, müsahibələrimizi alın. Yəni, televiziyanın işi doğrudan da çətindir. Əlbəttə. Biz indi televiziya günündə, bayramında görüşmüşük sizinlə. Ekran qarşısında oturub verilişə baxmaq başqadır, amma bu qaynar qazanda çalışmaq, burada işləmək doğrudan da çox çətindir. Mənə hərdən deyirlər ki, hə, bu nəslin arasında sən son beşiksən, deyirəm, hə, 75 yaşında son beşik. Bağladı qapını, dedi, nə? Mən bir də bunu eşitim. Eşitsəm, eşitsəm. Mən səni burada, bax, cəmaatın yanında saçlayacaq. O dövrlər doğrudan da televiziyada çalışmaq çox çətin edir. Bugün daha asandır, qat-qat asandır. Aləmi qatdıq bir-birinə. Uzun sözün qısası. Səhərsi günü mənə dedilər, öz fahişindən ərzəli yazırsın. Nə danışırsınız? Həyatda hər şeyin gözəl olması arzumuzdur. Arzu da elə işin yarısıdır. Berlində doğula bilərdiniz və Berlinin, Almanyanın vətəndaşı ola bilərdiniz. Amma siz Azərbaycana gəldiniz və... Mən gəlmədim, anam bilirəm, gəldi. Bilirəm, ananız gəldi Azərbaycan, siz də o ilə bir yerdə, burada artıq dünyaya gəldiniz və s. və ilaxıra. Almanyada qalsaydınız, yenə də mi Azərbaycanı bu qədər çox sevəcəkdiniz? Və ümumiyyətlə, elə an olubmu həyatınızda düşünəsiniz ki, 90-larda çünki çoxları köçürdü. Çox ağır dövrüdür. Sizin heç elə bir dönəm oldu mu düşünəsiniz ki, köçün buradan? Necə deyim sizə, mən sonralar 80-ci illərdə anamla atamın yaşadığı şəhərlərə getdim və gördüm oranı. Mən ümumiyyətlə Avropanı boynuma aldım, çox sevirəm. Mən də çox sevirəm. Avropanı çox sevirəm. Almanyanı lap çox sevirəm, çünki mənim xəmirim orada yoğunur. Əlbəttə. Oranı çox sevirəm, amma mən bilmirəm, orada doğulsaydım vəziyyət necə olardı. Amma indi mən Bakıdan başqa, Azərbaycandan başqa, bu dənizin qırağından başqa heç bir yanda yaşaya bilmərəm. Gedərəm, gəzərəm, bir həftə 10 gün, 10 gündən artıq mənə o şəhərin gözəllikləri, o ölkənin gözəllikləri dönür olur mənim düşmənim. Mən hər şeyi Bakı ilə müqayisə edirəm. Bilirsiniz, indi mənim üçün şükür Allaha ki, bizim devlətimiz sağ olsun, bizim prezidentimiz sağ olsun. Mənim üçün Bakıda yaşamaq komfortdur. Mənim üçün də. Çox özümü rahat hiss edirəm. Hətta rəfiqələrimlə, Roza xanımla, Ofeliya xanımla, Solmaz xanımla, sonra Həqqət xanımla, Tamila xanımla, Gülşən xanımla. Harası çıxanda, şəhərə çıxanda, təbii ki, yaşlı nəsil bizi tanıyır, bizim üçün çox komfortludur onlarla söhbət edəm. Bir də görürsən ki, cavanlar da yaxınlaşırlar. Və Roza xan bir dəfə deməli sual verdi, dedi, ay bala, bura gəl, yaxın gəl, yaxınlaşdı. Yaxşı, sizin nənələriniz, analarınız bizi tanıyır, başa düşdük. Və siz bizi tanıyırsınız, siz yeni nəsilsiniz, biz indi efirdə yoxuq. Bunlar dedilər ki, axı sizi internetdə nənələrimiz, analarımız bizə göstərir. Göstərir. Və
Bu bizim sənətimizə verilən ən böyük qiymət. Əlbəttə. Şərqə xanım, söylədiniz ki, o dövrün ən sevilən simaları, Roza xanım, Ofeliya xanım, siz onlarla tez-tez görüşürsünüz. Danışın da o görüşlərdən. Çünki bu o qədər əzizdir. Hətta mən sizi bir yerdə, bir toplumda görəndə kənardan gizləyincə istəyirəm heç nəfəsimdə çıxmasın ki, ancaq müşahidə edəyim, baxım görüm bir-birinizlə rəftarınız, söhbətləriniz, baxışlarınıza qədər o qədər ali cənab, o qədər incə ruhla yanaşırsınız ki, elə bir-birimizin telinin belə toxunulmasının əleyhinəsiz. Siz inanarsınız ki, Kəmilə xanım, deməli 50 ildən artıqdır ki, mən 67-ci ildə gəlmişəm televiziyaya. Solmaz xanım ondan əvvəl işləyib, Ofeliya xanım radioda işləyib, sonra gəlib televiziyaya, Tamila xanım, Həqiqət xanım. Onlar, bizim bir balaca yaş fərqimiz var da, mənə hərdən deyirlər ki, hə, bu nəslin arasında sən son 5-iysən, deyirəm, hə, 75 yaşında son 5-i. Yəni, bir balaca bizim yaş fərqimiz var. Roza xanım, təbii ki, onlar məndən əvvəl gəliblər televiziyaya və mən gələndə bunlar, bu insanlar məni nədənsə tez qəbul elədilər. Çünki onların qəlblərində eqoistik hissi yoxdur. Başa düşürsünüz? Onlar insanlara qarşı laqeyd döyürlər, naşkür döyürlər. Çox maraqlı insanlardır ümumiyyətlə. Və mən gələndə bu insanlar ki, məni qəbul elədilər və biz başladıq dostluq eləməyə. Təbii ki, mən bunlardan bir balaca kiçiyəm. Çox şey həyatda, valideynlərimdən başqa, mən öz rəfiqələrimdən öyrənmişəm. Qənaətçiliyi, təmizkarlığı, insanlara qarşı sevgini. Bilirsiniz, mən gələndə 19 yaşım var idi, hələ 19 yaşım təzə tamam oldu. Yəni, demək istəyirəm ki, hətta indi mən bizim görüşlərimizdən də danışacağım. Elə bir vaxt var idi ki, biz cavanlarda yavaş-yavaş o ulduz xəstəliyi baş qaldırmağa başlayanda, mənim həyat yoldaşım da rəhmətlik, mənim öz doğma xalam oğlu idi. Bir gün gəldim ki, boşanıram. Yox, artıq evladımız da var idi. Yox, o mənə qarşı diqqətsizdir, belə elib birdən Roza xanım çəkdi məni bir otağa. Mən efirlərin birində bu barədə danışmışam. Bağladı qapını, dedi, nə? Mən bir də bunu eşitmiyim. Eşitsəm, mən səni burada, bax, cəmatın yanında saçlayacağım. Sən baxarsın. Axı, adətən rəfiqələr bir də görsən ki, bir-birini qızışdırırlar da. Hə, o düz deyirsən, o sənə belə baxdı, hə, filan baxdı, o sənə gül bağışlamadı. Düzdür. Bu insanlar cavan vaxtından müdrik edilər. Bax, bu var. Solmaz xanımla qənaətçiliyi öyrənmiş. İndiyə gəldikdə, hər gün zəngləşirik. Hər gün zəngləşirsiniz? Hər gün zəngləşirik. Əsasən Solmaz xanım. Çünki Solmaz xanımın yaşı artıq elə bir yaşdır ki, onun bu il mayın 3-də 90 yaşı tamam. Nə gözəl. Barat Şəkinskaya'nın qızı, yadigarı. Amma siz heç bir vaxt ona o yaşı verməzsiniz. Bilmirəm, görüşməmişsiniz onu? Görüşməmişəm, yox, son vaxtlar görüşməmişəm. Ən əsası odur ki, ağıl yerindədir. Heç bir nəyisə, nədənsə başlayırıq danışmağa, deyirəm, Solmaz, nədən başlamışdır? O mənim yadıma salır. Nurəngiz xanım yadıma düşür, tezsiz. O mənada Nurəngiz gün, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, nə gözəl ki, mənim oyla o ünsiyyət şansım olub. O da bizim çox yaxın rəfiqəmiz olub. Nurəngiz xanım çox müdrik qadın idi. Dəhşət müdrik qadın idi. Heç yadımdan çıxmaz. Biz bir gün Zəqulbada istirahətdə idik Nurəngiz xanımın yanında. Birdən Jalə evladı. Sevimliyimiz, əzizimiz çox gözəl xanımdır. O da axı millət vəkilidir. Birdən çağırdı Jaləni. Dedi, bax, dənizin qırağına bax. Kimsə orada diyanıb, belə yekəxana sigaret çəkirdi. Dedi, bax, onu da, o sigareti də yekəxana çəkir. Elələrinə baxıb, ibrət götürmə. Sadə ol, insanları sev. Jalə anasının dediklərini hər sözü əməl eləməyi bacarıb. Bacarıb. Şərqə xanım, Astava sizin evinizdir. Astavanın ən əsas simalarından birisiniz. Və o dövrlər doğrudan da televiziyada çalışmaq çox çətin idi. Bugün daha asandır, qat-qat asandır. Əminəm ki, bu illər ərzində maraqlı, gülməli, ekstremal vəziyyətləriniz də olub. Və elə televiziyamızın
ən doğmalarından, ən nəhəng rejissorlarımızdan biri Ramiz Həsənoğlu ilə bağlı da sizin bir maraqlı söhbətiniz var. Qış günü idi, mən növbətçi idim. Onda mən hələ təzə gəlmişdim, yeni gəlmişdim televiziyaya. Bir də gördüm qapı açıldı, qarlı bir gün idi. Qar bizə çıxırdı. Deməli, qapı açıldı, Ramiz girdi içəri. Onda da uzun, nazik oğlan idi, şərf də belə bağlayırdı, atırdı. Mətnlə, zadlə gəlib ki, Şərqiyə bilirsən də nə hadisə baş verib? Deyirəm, nə hadisə baş verib? Ramiz Mustafayev, Razion Zirxdəri gəlməli idi, mətn oxumalı idi, xalçalar haqqında bir mətn. Yəni, o gələ bilmir, mikrofonda yaşayır, sən çıxmalısan efirə. Mən də müsabiqədən keçmişik, amma onda rus dili önəmli idi, Azərbaycan dili önəmli idi. Mən bu mətni görəndə Ramizin əlində. Dedim, yox, mən o mətni oxuya bilmərəm. Azərbaycan dilində dedi, hə, Azərbaycan dilində. Aldım, canlı efirdir də, almışam bu mətni, getdim studiyaya. Aha. Bu mətnin başına mən bir oyun gətirdim. Dəhşətli bir şey idi də. Orada da, onda da axı kompüter falan yox idi. Aha. Maşınka. Əlbəttə. Sonra da redaktor oradan bura ox qoyur, buradan ora ox qoyur, söz ona gedir. O hətta heç kompüterdən də çıxsaydı bu boyda hərflərlə, mən onu o vaxt oxuya bilməzdim. Çünki xalçalar haqqında orada terminlər var. Aləmi qatdıq bir-birinə, uzun sözün qısası. Səhərsi günü mənə dedilər, öz xayişindən ərzəvi yazırsan. Nə danışırsın? Üçdən, vay. Rəmizə şiddətli töhmət. Və mən üç aydan sonra yenidən hazırlaşdım belə əməlli başda. Allah müxlis mənimə rəhmət eləsin, müxlisdən zədə. Allah rəhmət eləsin. O universitetdə, İncəsənət Universitetində mənim nitq mədəniyyəti müəllimim idi. Yenidən hazırlaşdım, uzun sözün qısası müsabiqədən keçdim. Bir daha müsabiqədən keçəsi oldu. Oyunlarda müəllimimiz Valid Sənani. Biz Valid Sənanidən çox şey öyrəndik. Valid Sənani canlı ensiklopediya idi. Heç yadımdan çıxmaz, efirə gedirəm. Onda artıq mobil telefonlar var idi. Mən də telefonundan istifadə edə bilmirəm. Tez yığdım, dedim, Valid, mən efirə gedirəm. Bilmirəm, bank deyim, bank deyim. Dedi, bank de, qəbul olunub. Aha. Sakit dedi efirə. Elə də şövqlə. Bank sistemi, bank sistemi, tez-tez bunu deyirəm, yəni ki, belədir. Bir də görürsən, nəyirsə bir jurnal oxuyuram, nəsə hansısa bir verilişə baxıram. İstəyirəm, tez telefonu qaldırım, zəng vururam, ya Rafiqa, ya Validə və məyus halda o telefonu qoyuram yerinə. Yəni, bir-birimizin qədrini bilməliyik. Düzdür. Mütləq, mütləq. Çox minnətdaram Şərqiyə xanım ki, bugün bizim verilişimizin qonağı oldunuz. Uğurlar arzulayıram sizə və arzu edirəm ki, daha çox insan, cavanlar da, yaşlılar da, qadınlar da, rus dillilər də, ingilis dillilərlə bizim televiziyaya baxsın. Çox gözəl arzudur, çox gözəl arzudur. Sizin dilinizdən çıxdısa, bu mütləqdir ki, eşidiləcək və tamaşaçılarımızın sayı laf çox olacaq. Təşəkkür edirəm Şərqiyə xanım. Minnətdarım. Eyni zamanda hər zaman olduğu kimi bizə qapılarını açan və belə isti qarşılayan Çəlki restoranına da minnətdarlığım sonsuzdur. Həyatda hər şeyin gözəl olması arzumuzdur. Arzu da elə işin yarısıdır. Gəlin elə bugündən ən sadəsindən başlayaq. Bacardığımız qədər dünyanı gözəlləşdirək. Axı, gözəllik yaratmaq bizim öz əllərimizdədir. Hələlik!